Əziz möhtərəm müsəlmanlar, ən birinci özümə, sonra isə sizlərə Allahdan ona yaraşan şəkildə, layiqli şəkildə qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyə tövsiyə edirəm. Dəyərli müsəlmanlar, ölüm gəlməmişdən öncə, qiyamət qopmamışdan öncə gəlin, yaxşılıq edəyən və paylaşağın. Allah subhanahu ta'ala Quran-ı Kərimdə buyurur, Estağfirullah. Ya eyyuhellezine amenu anfiqu mimma rızaqnakum min qabl an ya'tiya yawmun la bay'un fihi ve la khullatun ve la şefa'a. Ey iman gətirənlər, alış-verişin, dostluğun və şəfaətin olmayacağı gün gəlməmişdən öncə sizə verdiyimiz ruzidən Allah yolunda xərcləyin. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm demişdir, qiyamət günü Allahın huzurunda duracaqsınız və sizinlə onun arasında heç bir pərdə olmayacaq. Dediklərinizi tərcümə edəcək bir tərcüməçiniz olmayacaq. Sonra Allah öz qulundan soruşacaq, mən sənə mal dövlət verməmişdimmi? O deyəcək, vermişdin ey Rəbbim. Sonra soruşacaq, mən sənə Peyğəmbər göndərməmişdimmi? O deyəcək, bəli ya Rəbbim, göndərmişdin. Bundan sonra o əvvəlcə sağına, sonra da soluna baxacaq və ondan başqa heç bir şey görməyəcək. Ona görə Allah Resulü s.ə.v buyurur ki, elə isə heç olmasa yarım xurma sədəqə verməklə də olsa, özünüzü cəhənnəm ateşindən qoruyun. Fikirləşəndə yarım xurma nədir ki? Elə bir 20 qəpiyin var, 10 qəpiyini verirsən Allah yolunda. Amma bu Allah yanında dəyərlidir. Niyə? Çünki sən onu verməklə safını bəlli etmiş olursan. Tərəfini bəlli etmiş olursan. Kimin tərəfində olduğunu bəlli etmiş olursan. Xəsislərin tərəfindəmisən, yoxsa cömertlərinmi, əl açıqlarınmı? Ona görə Allah üçün verdiyiniz, verəcəyiniz heç bir şeyi kiçik görməyin. Bilmirsiniz, bəlkə də Allah yanında nə qədər böyük bir, əzəmətli bir savabdır, xeyirli bir əməldir. Bəlkə də Allah subhanahu və taala onun vasitəsilə sizi bağışlayacaq və sizi əbədi cənnətə nail edəcək, daxil edəcək. Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrə hədis danışır, deyir ki, bir kişi səhrada gedirmiş və o bərk susayır. Bir quyunun içinə düşür, su quyusunun və oradan doyunca su içir və çıxarkən görür ki, bir it çox susayır, ləhliyir, dayanmadan ləhliyir və Allah rızası üçün düşür həmən quyuya çətinliklə, ayaqqabısına suyu doldurur və o itə verir və Allah Resulü sallallahu aleyhi və səlləm deyir ki, Allah onun əməlini qəbul elədi, günahlarını bağışladı və onu cənnətinə daxil etdi. Sahabələr bunu eşidəndə təəccübləndilər və dedilər ki, ya Resulallah, məyər heyvana da mı yaxşılıq etdiyimiz zaman savab qazanırıq? Resulullah s.ə.v bəli dedi. Hər hansı bir canlıya etdiyiniz yaxşılıq Allah tərəfindən qəbul edilir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər yaş ciyər sahibi üçün bir sədəqə vardır. Yəni, insana, heyvana və s. sədəqə vermək istəyirsənsə, ən gözəl sədəqə sudur. Peyğəmbər sallallahu aleyhi ve sellemin sözündə hikmət var. Hər bir canlı su ilə qidalanır. Su olmasa məhv olar. Adam acından, yəni 6 ay ac qala bilər. 6 ay yeməsə, daha doğrusu ölməyə bilər, yaşaya bilər.
6 ay. Amma susuz ən uzağı 6 gün yaşaya bilər insan. Ona görə hədislərin birində Rasulullah sallallahu aleyhi ve sellem demişdir, savabı ən böyük olan sədəqə su verməkdir. Rasulullah sallallahu aleyhi ve sellem buyurmuşdur, möminlər bir-birini sevən, mərhəmət göstərən və bir-birinə şəfqət bəsləyən bədən kimidirlər. Bədənin bir üzvü ağrıdıqda, digər üzvləri də yuxusuz və narahat qalar. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Yəni, möminlər o qədər bir-birinə bağlı olmalıdırlar ki, biri qızdırma keçirdəndə, biri hər hansı bir xəstəlik keçirdəndə, ondakı o xəstəliyi özündə hiss eləməlisən. O dərəcədə möminlər bir-birinə belə bağlı olmalıdırlar. Və bir-birinə yardım etməlidirlər. Huzeyfə radiyallahu anh deyir ki, Yərmuk döyüşündə yaralıların içində əmim oğlu Harisi tapdım. O bərk susamışdı. Su istəyirdi. Suyu deyir, ona gətirdim. Bu zaman yanındakı mömin qardaşı İkrimə radiyallahu anh da iniltili səslə su istədiyini eşitdi. Və dedi ki, mənə yox, o qardaşıma apar ver. Qoy o içsin. Ölmək üzrədir amma. Yəni, su içməsə öləcək. Amma deyir ki, özünü fikirləşmir. Nəfsindən çox qardaşını düşünür. Və deyir ki, apar qardaşıma ver. Qoy o içsin. Sonra mənə gətirərsən. Və İkriməyə aparır. İkrimə apardıqda və İkrimə görür ki, bir inilti səsi daha gəlir. O da Əyyaşdır, radiyallahu anh. O da susuzluqdan inildiyir. Və deyir ki, İkrimə, apar qardaşıma ver. Apar o mömin qardaşıma ver. Əgər qalarsa, sonra mənə verərsən. Və aparır Əyyaşa. Əyyaşa aparanda artıq görür ki, ölübdür, dünyasını dəyişib, şəhid olub. Və qayıdır ki, İkrimə versin, gəlir görür ki, o da şəhid olub. Və deyir ki, heç olmasa qayıdım əmim oğlu Harisə verim, gəlir görür ki, o da şəhid olub. Subhanallah. Heç bir su içmədən, bir damcı o su içmədən hər biri şəhid oldular, canlarını verdilər. Onlar ona görə nəfslərindən çox, yəni qardaşlarını düşünürdülər. Amma biz əksinə olmuşuq. Qardaşlarımızı, yəni elə əhəmiyyət vermirik, nəfsimizi düşünürük. Nəfsimiz bizim ilahımız olur. Amma əgər biz qardaş olsaq, mehriban olsaq, bir-birimizə yardımlaşsaq, vallahi dünyada ən izzətli qövm müsəlmanlar olar. Və həmçinin Allah Resulü sallallahu aleyhi və səlləmin bir misafiri olur, bir qonağı. Resulü sallallahu aleyhi və səlləm onu qonaq eləmək istəyir. Lakin gedir, görür ki, evində heç bir şey yoxdur. Onda sahabələrdən biri üzərinə götürür, Əbu Talha radiyallahu anh. Deyir ki, ya Resulullah, mən onu aparıb evimdə qonaq eləyərəm. Və aparır onu evinə və evinə deyir ki, zövcəsinə deyir ki, evdə nə var yeməyə? Deyir ki, evdə uşaqların yeməyindən başqa heç bir şey yoxdur. Deyir ki, o zaman uşaqları ertəykən yatızdır, onların yeməyini gətir, o qonağın qabağına qoy, mənim də qabağıma bir qab qoy və şamı qəsdən söndür. Qoy qaranlıq olsun. Və elə bilsin ki, mənim də qabağımda yemək var. Və mən yalandan o qaşığı taqqıladacağım, boş qabı taqqıladacağım ki, güya nəsə yeyirəm. Ki, o utanmasın, o rahat yesin. Və Allah Resulü sallallahu aleyhi və səlləm ertəsi günü deyir ki, sən deyir, neynədin? O qonaqla neynədin? Deyir ki, demək istəmir. Onu necə qarşıladığını demək istəmir, gizləmək istəyir. Amma Allah subhanahu ta'ala istəyir ki, onu hamı tanısın, insanlar tanısın və qiyamət gününə qədər hamı bu hadisəni danışsın. Və deyir ki, Allah Resulü s.ə.v Həşr surəsi 9-cu ayə onun üçün nazil oldu. Onun üçün nazil oldu. Həmən ayədə deyir ki,
hətta özləri ehtiyac içində olsalar belə, onları özlərindən üstün tuturlar. Nəfsinin tamahından qorunan kimsələr nicat tapanlardır. Həşr surəsi 9-cu ayə. Allah Subhanahu taala başqa bir ayəsində buyurur ki: "Lan tanalul birra hatta tunfiqu mimma tuhibbun." Sevdiyiniz şeylərdən Allah yolunda xərcləmədikcə birrə çata bilməzsiniz, xeyra nail ola bilməzsiniz. Sevdiyiniz şeylərin ən gözəlindən, ən sevdiyiniz şey nə varsa ondan verməlisiniz. Ondan verdiyiniz zaman, o zaman xeyra çatacaqsınız. Və bunu eşidən kimi sahabədən biri, sahabələr bəzisi malının yarısını gətirdi, sədəqə. Bəzisi malının hamısını gətirdi. Və sahabələrdən biri də dedi ki, ya Rasulallah, mənim ən çox sevdiyim xurma bağım var, mən onu gətirmişəm. Və sahabələrdən biri də Ulvə ibn Zeyd radiyallahu anhu. Baxır ki, heç bir şey yoxdur. Və gedir 2 rükət namaz qılır və başlayır ağlamağa. Və deyir, ya Rəbbim, əlini açıb dua edir, ya Rəbbim, zəngin sahabələr mallarından belə edirlər, belə verirlər. Yəni, mənim gücüm çatmır, mənim heç bir malım yoxdur. Nə də ki, canım, sağlam bir canım yoxdur ki, Allah yolunda cihad edeyim. Heç bir şeyim yoxdur mənim. Ya Rəbbim, elə isə mənim gücüm çatan odur ki, kim ki mənim şərəfimi zədəliyib, kim ki mənim qeybətimi edib, mənim haqqıma girib, mən sədəqə olaraq haqqımı halal edirəm. Kim ki mənim haqqıma girib, sədəqə olaraq haqqımı halal edirəm. Rasulullah sallallahu aleyhi ve sellem ertəsi günü o adamı axtarır. Deyir ki, kimdir, şərəfinidir. Gecə, bu dünən gecə kim şərəfini sədəqə verirsə, onu deyir, tapın gətirin yanıma. Və Rasulullah sallallahu aleyhi ve sellem onu müjdəliyir. Və Allah subhanahu ta'aladan deyirəm ki, Allah subhanahu ta'ala bizləri kamil möminlərdən etsin. Kamil möminlərin sifətlərinə yiyələnməyi nəsib etsin. Rəbbimdən dua edib deyirəm ki, Qəzzada, Fələstində, dünyanın bütün yerində zülmə məruz qalmış qardaş və bacılarımıza yardım etsin. Necə ki, bizlər əmin-amanlıq içində bayramımızı qeyd edirik, namazlarımızı qılırıq, qurbanlarımızı kəsirik. Allah subhanahu ta'ala Qəzzaya da bunu nəsib eləsin. Allah subhanahu ta'ala dünyada bütün zülmə məruz qalmış qardaş və bacılarımıza da bunu nəsib eləsin. Allah subhanahu ta'ala bizləri eşidib faydalananlardan etsin. Ələ innə əhsənəl kələm və əbləğə nizam. Kələmullahul məlikil azizil alləm. Kəmə qaləllâh təbərək və təala fil kələm. Və izə quriyəl Qur'an fəstəmi'u ləh və ənsitu ləalləkum turhamun. İnnəd-din indəllahil islam.